dan birinin üzərində olan bu rəsmlə diqqətlə baxın. Ay, günəş və ortasında olan nöqtə ulduzu ifadə edir. Biz türk dilinin etimoloji təhlilinə nəzər saldıqda müəyyənləşdiririk ki, günəşin sinonimlərindən birinin də adı qordur. Məsəl üçün xoruz da əslində qoruuz sözündən formalaşmışdır. Yəni qoru səsliyə və qor ilə gör sözü fonetik olaraq eyni sözdür. Və bu səbəbdən də ön türklər günəşi çəkərkən tanrının hər kəsi gördüyünü ifadə etmişdir. Və həmçinin bunun yanına ay çəkirdi. Türklər ideoqrafik olaraq çəktdiyi ay və günəşdə tanrının görən və səbr edən olduğunu ifad edirdi. Və biz həmçinin 10 min illərdir çəkilən ay günəş rəsmlərini təhlil etdikdə görürük ki, ay və günəşin ortasında bir də bir kiçik dairə, bir nöqtə qoyulur. Və bu nöqtə əslində ulduzları ifadə edir. Və bu da tanrının sonsuz, ulu qüdrətə sahib olmasını ifadə edir. Ay ulduz və ortasında nöqtə olan rəsimin 20 min ildən yazıb bu yana müxtəlif mədəniyyətlərdə var olduğunu görürük. Köbəyli təpədə var olduğunu görürük. Şumerlərdə var olduğunu görürük. Misirdə var olduğunu görürük. Və daha dəribəsi isə həmin bu üçlüyün Azərbaycanın Novruz qonçasında qoğal, ay və paxlava olaraq qarşımıza çıxdığını görürük. Azərbaycan qonçasına baxaqmı? Qoğal günəşi ifadə edir. Bənzəyirmi? Şəkərbura ayı ifadə edir. Bənzəyirmi? Və paxlava ulduzu ifadə edir. Və baxırsınızmı, paxlavanın ortasında nöqtə var. Fındıqla qoyulan nöqtə. Bu bir təsadüfdürmü? On 2 14000 ildən gələn qan yaddaşına baxırsınızmı? Niyə yalnız paxtlavanın ortasına nöqtə qoyulur? Qoğalın yox, şəkər buranın yox. Və əminliklə deyə bilərik ki 12 14000 il bundan əvvəl də insanlar bu abidələrin ətrafında su çarşəmbəsində səməni qoyurdu. Və 4-cü çarşəmbədə, o çarşəmbəsində ocaq çataraq Artıq Tamuzunun, Danuzunun, yəni günəşin üzünü göstərdiyini, yəni kişi olan günəş ilə ana, mama olan təbiətin birləşdiyini qeyd edirdilər. Və iddia etdiyimiz kimi Novruz bayramı türk bayramıdırsa, onda Novruz bayramı hansı kökdə formalaşıb? Hansı dil kökündə formalaşıb? Qeyd etməlik ki, Novruz sözü Yeni qor az kökündən formalaşıb qorun yenidən canlanmasını ifadə edir. Biz əvvəlki bölümlərdə də dediyimiz kimi günəşin sinonimlərindən biri də qor sözü olmuşdur. Yeni sözünün kökü ən yeni yeni formasında formalaşmışdır. Və türk dilində işıq sözünün, istil sözünün kökü istdir. İz aqdan işıq sözü formalaşır. İs ot söz kökündən isə isti sözü formalaşır. Və az sözü isə ön türk dilində maddi mənada nur, mənəvi mənada iman demək olmuşdur. Və beləliklə Novruz sözünün kökünə baxaqmı? Eni, qor, as. Eni, yeni, qor günəş, as is işıq. Hərfi mənada yenidən qorun, yəni günəşin İşıqlanması, nurlanması. Günümüz türkçəsi ilə ifadə etsək, günəşin yenidən nurlanması. Günəş yenidən nə vaxt nurlanır? Martın 21-də, 22-sində. Novruz sözü guya fars dilində Novruz kökündən formalaşıb yeni gün deməkdir. Burada günəşdən söhbət getmir, gündən söhbət gedir. Halbu ki, martın 21-də 22-sində növbəti bir gün baş vermir. Günəş yenidən doğur. Bəs necə olur ki, tarixdə Novruz bayramı, Fars bayramı kimi fayda oluna bilər? Kiaxar da Astiak da Türkdür, Türk şahıdır. Mad dövlətinin Türk şahı. Lakin eramızdan əvvəl 550-ci ildə hakimiyyətə Astiak şahın nəvəsi, qız tərəfindən nəvəsi Kir gəlir ikinci Kir. İkinci Kirin atası isə Fars idi və beləliklə eramızdan əvvəl 550-ci ildə Media Məddövlətinin Türk sülaləsi Fars sülaləsi ilə əvəz olunur. Beyramızdan əvvəl 331-ci ildə Böyük İskəndər 3-cü Daranı hakimiyyətdən endirir və beləliklə hakimiyyətdə olan Fars sülaləsi hakimiyyətini itirmiş olur. Hakimiyyətdə olduqları 220 ildə Türkizlərini sirən Farslar eyni ilə türkca olan Avesta kitabını farslaşdırmışdır. Lakin İranımızdan əvvəl 331-ci ildə Fars sülaləsini yıxan İskəndər böyük pisliyi etdi. İskəndər Avestanı yandırdı və beləliklə bütün türk izləri itmiş oldu. Və daha sonra Sasanilər dövründə tam farslaşmış Avesta ortaya çıxacaqdır və tam farslaşmış Avestada bütün türk izləri itəcəkdir. Və elə bu səbəbdən də biz Novruzun Fars bayramı olduğunu düşünürük. Lakin biz sözün etimoloji təhlilinə baxdıqda, Novruz xonçasına baxdıqda, Novruz xonçası ilə Köbəyli təpə arasında bağlara baxdıqda, əminliklə deyə bilərik ki, Novruz bayramı Türk bayramıdır. Bunun farslara və digər istənilən bir millətlə heç bir əlaqəsi yoxdur. Valimləri düşündürən suallardan biri isə